Miladi təqvimlə aprel ayının 11-dən 12-sinə keçən gecə Ramazan ayının ikinci qədir, əhya gecəsidir. Qur'an-ı Kerim məhz qədir gecələrində Məhəmməd Peyğəmbərə hissə-hissə nazil olmuşdur. Qədir gecəsinin dəqiq tarixi bəlli deyil. Lakin Peyğəmbər və imamlardan gələn rəvayətlərə görə Qədir gecəsi Ramazan ayının 19, 21 və 23-cü və ya sonrakı tək gecələrindən biridir. Bu gecələr xalq arasında Əhya, niyyət gecəsi kimi də adlandırılır. Qədir gecəsində əsasən nələrə əməl edilməlidir? Onlardan bəzilərini diqqətinizə çatdırırıq. 1. Qüsül etmək, yəni paklanmaq. 2. Səhərə qədər oyaq qalıb ibadət etmək, Quran oxumaq. 3. 2 rəkət Qədir gecəsi namazı qılmaq. 4. Allahdan sidq ürəklə bağışlanmanı diləmək. 5. Vacib dualar oxumaq və Peyğəmbərə, eləcə də onun əhli beytinə salavat hədiyə etmək bəyənləndir. Allah tutduğunuz orucu qəbul etsin, dualarınızı eşitsin. Amin.